Bildiyiniz kimi, 18 aprel Beynəlxalq Abidələr və Tarixi Yerlər günüdür. Mən də bu gündə çox əsrli tarixə malik torpaqlarımızın tarixini özündə əks etdirən bir video ilə qarşınızdayım. Qaratəpə yaşayış yeri və ya Qaratəpə Arxeoloji Abidəsi Kürdəmir rayonunun Sığırlı kəndində yerləşən ilkin orta əsrlərə aid tarixi abidələrimizdən biridir. Kürdəmirin Sığırlı kəndindən 3 kilometr şimalda yerləşən Qaratəpə yaşayış yeri və qəbristanlıq tarixi abidəsi 2001-ci ildə Azərbaycan Milli Elmlər Akademiyasının göstərişi ilə ölkə əhəmiyyətli abidə kimi aşkar edilərək qeydiyyata götürülür. Abidənin ümumi ərazisi 5 hektardır. Ərazidə yalnız bir təpə var ki, onun da yerdən hündürlüyü 5-6 metrə qədərdir. Ərazinin ilkin tədqiqinə əsasən, bura qədim yaşayış yeri olub. Hazırda qəbristanlıqda 100-ə yaxın qədim qəbir var. Qəbirlərin üzəri müxtəlif məişət əşyaları və heyvan fiqurları ilə bəzədilib. Bəzilərində isə naxışlara rast gəlinmişdir. İlkin orta əsr dövrünə aid edilən qəbristanlıqda daş qəbirlərlə yanaşı torpaq qəbirlər də vardır. Hazırda bu qəbirlər araşdırılmır və baxımsızlıq mövcuddur. Qədim tariximizi öyrənmək üçün o dövrlərdən miras qalan abidələri qorumalı və dərindən araşdırmalı, bütün yeniliklərini isə gələcək nəslə ötürməliyik.